videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Salam, hörmətli tədbir iştirakçıları, salam, hörmətli fədakar, şəhid anaları, ataları, bacı və qardaşları, salam, cəsur qazilərimiz, veteranlarımız. İcazə verin sizin hər birinizi və bütün Azərbaycanımızı Böyük 8 Noyabr Zəfər Bayramı münasibəti ilə təbrik edib. Zəfər Bayramı günlərində təşkil olunmuş bu tədbirimiz Saatlı rayon Qaralar kəndində Səfərovlar ailəsində şəhid Səfərov Oqtayın anım gününə həsr olunmuşdur. Azərbaycan ərazi bütövlüyü uğrunda qanı ilə tarix yazan şəhidlərimizin ruhunu bir dəqiqəlik sükutla yad edək. Allah rəhmət eləsin. Azərbaycan Respublikasının اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات في حق محمد وآله الفاتحة من الصلاة Allah şəhidlərimizə rəhmət eləsin. Qəbirləri nurla dolsun inşallah. Allah qəbul eləsin. İndi icazə verin, bugünkü tədbirimizdə iştirak edən qonaqlarımızı sizə təqdim edim. Saatlı rayon icra hakimiyyətinin qazi və şəhid ailələri üzrə şöbə müdürü Fərhad Mürsəlov, Saatlı rayon ziyalısı Qəmbər Əhmədli, Azərbaycan Respublikası Müharibə, Əmək və Silahlı Qüvvələri, Veteranlar Təşkilatının, Saatlı rayon təşkilatının sədri, Vətən Müharibəsi Veteranı Əli Ağa Qurbanov, Yeni Azərbaycan Partiyası Saatlı rayon təşkilatının sədri Elşən Əzizov, Saatlı rayon təhsil şöbəsinin böyük məsləhətçisi Urşan Nuruşov, Saatlı rayon Varxan kənd kəntam orta məktəbin direktoru, Saatlı rayon ziyalılar cəmiyyətinin sədri, əməkdar müəllim Lətif Şimşəkov, Saatlı şəhər icra nümayəndəsi Mətləb müəllim Hüseynov,
Saatlı rayon Uşaq və Ailələrə Dəstək Mərkəzinin direktoru Ayda xanım Alışova. İndi qonaqlarımızla və tədbir iştirakçıları ilə öz təəssüratlarını bölüşmək üçün sözü Şəhid Oqtayın ailə üzvlərinə veririk. Anası Zülfiyə Səfərova, buyurun. Əziz qonaqlarım, hamınıza xoş gəldin deyirəm. Çox sağ olun, bugün mənim yanımda olduğunuza görə hamınıza təşəkkür edirəm. İstər şəhid anaları, ataları, istər işlədiyim məktəbin kollektivi, rəhbərliyi, hamısı bugün mənim yanımdadır. Hamınıza təşəkkür edirəm, Allah sizlərdən razı olsun. Torpağı, vətəni, milləti uğrunda canını fəda edib. Yəni ki, hər hansısa bir ucuz ölümə qurban getməyib də, yəni İstər mənim oğlum, istərsə də buradakı şəhid analarının, şəhid atalarının hamısının evlatları vətənimizin bütövlüyü uğrunda canlarını fəda ediblər. Allah razı olsun hər birinizdən, təşəkkür edirəm. Çox sağ olun. Çıxış üçün söz Veteranlar Təşkilatının Saatlı rayon şöbəsinin sədri Əliağa Qurbanova verilir. Hörmətli şəhid anaları, hamınızı salam, deyirəm şəhid analarının hamısının tək-tək. Əlindən öpürəm bizim fədakar şəhid analarımız Azərbaycanın taleyini 44 günə həll edən oğulların analarıdır. Mən bunu bir dəfə demişəm, bir də deyirəm. Dünya tarixində 44 gündə 29 il müddətdə işğala məruz qalmış bir ölkənin ərazisi 44 gündə İşğaldan azad olundu. Dünyanın tarixında belə bir şey yoxdur. Doğrudan da bu tarixin möcüzəsi. Göydən Allahın möcüzəsi, yerdə Ali Başkomandanın və ən əsası ordumuzun mərd fədakar oğullarının. Hamınızı salamlayıram, xoş gəldin deyirəm. Ayaqlarınız var olsun. Mən çox arzu edirəm ki, bizim məqsədimizdə bu tədbirləri bir növ keçirməkdə, ailənin özü ilə, şəhid ailəsinin özü ilə keçirməkdə sizlərə mənəvi dəstək olmaqdır. Mən qardaşımız Arif'in anası oturub burada, həmişə o dəfə də qarar orada müraciət edin, dedim, Fəxri Fərman verirdim, Fəxri Fərman deyəndə bu ağır adı kağız parçasıdır. Amma bir şeydən ki, o kağız parçasından Arif'in anası evinə gedəndə ya öbür şəhidlərin anası, qardaşı, batıcı gedəndə ona baxıb bir mənəvi təsəlli tapacaq. Bu mənim üçün böyük şeydir. Mənim imkanlarım olsa valla hər cür söhbət şeydən getmir, maddiyyatdan getmir. Hər cür mənəvi zəhətdən olaraq köməkdir, mən sağlıqlarım. Allah hamıza cansağlı versin. O ağrı acını qəlbinizdən çıxardın və başınızı üzə tutun ki, sizin oğullarınız belə bir qəhrəmanlıq fədakarlığı göstəriblər. Hamısını Allah şəhidlərimizin rəhmin etsin. Bir-birinizə şəhid analar, qayğı ilə yanaşın. Şəhid analarına qayğı ilə yanaşın. Ay saatinin ayda hərəkətlərində mərkəzində olan gənclər, şəhid ailələrin heç olmasa 10 gündə, 1 ayda, 2 ayda biyad edir. Onlar üçün bu günləri heç nə ehtiyac yoxdur. Sadəcə olaraq quru sözlə də olsa, onlara mənəvə dayaq olur. Allah hamımıza kömək olsun və sonda onu demək istəyirəm ki, hər dəfə bizim belə bir tədbirlərimiz olanda bizim başdakı başdarın sədri Balkovnik Cəlil Xəlilov hansı tədbirdə olsa deyir, mənim salamlarımı şəhid ailələrinə və rayonun həm də ictimaiyyətinə çatdırın. Çox sağ olun, minnətdaram. Sağ olun, gələn ayın arzusu var olsun. Allah şəhidlərimizə rəhmət eləsin. Sağ olun. İndi isə gəlin sizinlə birlikdə Varxan Kənd Kənd Ələddin Şükürovlu adına tam orta məktəbin hazırladığı şeir və kompozisiyaları dinləyək. Не говорите, что они мертвы, они живут. Не забывайте, свои имена выписали в историю. Карабах – это Азербайджан. Салам, шейд анасы! Салам, шейд анасы! Мен де сенин бир балан, олмасам да гэхраман, шакер бэцер алан.
Salam şəhid atası, sən necə qürurlusan, dağ boyda oğlun gedib yenə də dik durursan. Asta basın o torpağa, orada şəhid nəfəsi var, qan qarışmış o palçıqda, sönmüş şəhid həvəsi var. Qurban olum yavaş gəzin o dağlarda, o daşlarda, qara şallı bir ananın dağlar boyda yarası var. Güllə dəymiş şəhidimin evdə körpə balası var. Bütöv olmuş vətənimin yarsız qalmış gəlini var. Gecə yarı yuxusunda ata deyən körpəsi var. Asta deyin, asta gülün, yavaş çalın siqnalları. Bir ananın, bir atanın bala deyən naləsi var. Şəhidlik zirvədir, məqama çatdız. Şanlı tariximizi qan ilə yazdız. Ömür verib, ömürsüzlük qazandız. Daim ürəklərdə yaşar şəhidlə. Vətən mənim al şəfəqli səhərim, onsuz günəş gözlərimdə soyuyur. Vətən sizin nə günəşi, nə ayı. Vətən yoxsa hər şey həbər havayı. Qarış-qarış dolansam da cahanı, gözəlsə də yad ellərə səyahət. Heyran-heyran seyretsəm də hər yanı, səyahətim burada bitər nəhayət. Yoluna su səpim, göz yaşı sıxım, çəkməndə torpaq var, torpaq bir sıxım. Ver əsgər çəkməni köksümə sıxım, çəkməsində çiçək bitən şəhidim. Bu xalq Allaha güvəndi, bir millət, bir vətəndir, Azərbaycan bir bədəndir, har ağrısa oracandır, Qarabağ Azərbaycandır. Dur, Azərbaycan əskəri, kimdir ki qorxaq erməni, Qarabağdan qov düşməni, bu qatil düzənini dayandır, Qarabağ Azərbaycandır. Odur Şuşa, Laçın, Baxır, şükür döndük yurda axır, çıxçıdır düzünə çağır, küskür ruhları uyandır, Qarabağ Azərbaycandır. Dünyanı lərzəyə gətirdi bu səs, ruhunuz önündə baş əyir hər kəs. Vətən müqəddəsdir, torpaq müqəddəs, vətən keşiyində oyaq şəhidlər. Azadlıq uğrunda ölən şəhidlər, ömrünü vətən üçün bölən şəhidlər, vətən göylərində bir şölə saçıb, yanıb ulduz kimi sönən şəhidlər. Əzizinəm bu dağa, bu acıya bu dağa, dağ çəkildi bu xalqa, yer düzənməz bu dağa. Bayramın bir rəngi, min şəhid qanı, bu vətən uğrunda yaxdılar canı, yarattı müstəqil Azərbaycanı, azadlıq yolunda mayaq şəhidlər. Əzizim günahsızlar, can verdi günahsızlar, bu dəhşətdə bu ağa minlərlə günahsızlar. İntiqam hissiylə o da qatılan, qan töküb, can verib, yanıb çatılan, ölümün üzünə gülən anasan, məğrur ol, ağlama, şəhid anası. Sən Təbrizin, mübarizin, Oqtayın, səyyadın, anasısan bir, dözümlə vətənə yanasısan bir, dərdini düşmənlə danasısan bir, qüruru göylərə dəyən anası, məğrur ol, ağlama, şəhid anası. Qaralmış göylərdən bulud çəkilir, torpağa şəhidin qanı tökülür, millərlə düşmənin beli bükülür. Ey vətən torpağın sevən anası, məğrur ol, ağlama, şəhid anası. Hər evin başına bayraq taxılmaz, hər ada şəhidlik adı asılmaz, heç kəsə bu qədər uca baxılmaz, sən düşmən qəddini əyən anası, məğrur ol, ağlama, şəhid anası. Şəhid anası bil ki vətəndən pay olmaz, şəhid anasının gözləri dolmaz, nahaq qan heç vaxt o evdə qalmaz, torpağa can verər şəhid anası, məğrur ol, ağlama, şəhid anası. İgidlər öz qanı ilə yazdı zəfər dastanı, 30 il gözləmişdik bu tarihi, bu anı, dəmir yumruq düşmənə öz yerini göstərdi, 44 günlük döyüşlər tarixi bir zəfərdir. Analar ağlamasın, şəhidlər ölməzdilər, düşmənlər öz xoşu ilə yurdumdan getməzdilər. 44 günə minili tarixini yazmışıq. Qarabağ Azərbaycandır, biz zəfər qazanmışıq. Söz verilir, rayon ziyalısı Qəmbər Əhməd deyəm. Mən deyəm, növbədə şəhidlər Ramanlarım var.
salamlayanı və qarşılarında baş əyirəm. Bugün anım günüdür. Şəhid gedənlərimizin, vətən deyib qanından, candan keçənlərimizin. Bilirsiniz, əziz dostlar, dünyadan, dünya tarixindən, dünya təcrübəsindən hamıya yaxşı məlumdur ki, ərazi bütövlüyü uğrunda, müstəqillik uğrunda mübarizə aparan hər bir xalq həm daxildən, həm xaricdən müxtəlif təzyiqlərə məruz qalaraq öz tarixi proseslərini yaşayır. Bu baxımdan bizim xalqımız bu tarixi prosesləri ləyaqətlə yaşadı, zamanın sınağından şərəflə çıxdı, qələbə qazandı. Bu qələbəni bizə bəxş edən, bu zəfəri bizə bəxş edən şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə şəfa versin. Mən bir daha şəhid analar qarşısında baş əyirəm. Allah şəhidlərimizdən rəhmət diləyirəm. Şəhid analarına səbir diləyirəm. Hörmətli tədbir iştirakçıları, hörmətli şəhid ailələri, hörmətli ziyalılar, hörmətli Varxan məktəbinin kollektivi, mən də hamınızı salamlayıram. Vətən müharibəsində Müzəffər Ali Başkomandan Cənab İlham Əliyevin rəhbərliyi altında Azərbaycanın rəşadətli ordusu canları, qanları bahasına torpaqlarımızı işğaldan azad etdi. Ermənistan kapitulyasiya haqqına qol çəkdi, Ermənistan təslim oldu. Yəni bunlar bizim üçün bəlkə də, necə deyim, yuxu kimi, nə bilim, biraz inanılmaz bir hadisə kimi idi. Amma bunları gerçəkləşdirən Müzəffər Ali Başkomandan rəhbərliyi altında Azərbaycanın igid, qəhrəman oğulları oldu. Allah şəhidlərimizə rəhmət eləsin, Allah qazilərimizə can sağlığı versin. Çox sağ olsun Əlağə müəllim ki, də şəhidlərimizi hər zaman anırlar, bu cür tədbir təşkil edirlər. Onlara da minnətdarımı bildirirəm. Həmçinin Varxan məktəbinin kollektivinə, şagirdlərə, başda Lətif müəllim olmaqla bütün kollektivə təşəkkür edirəm. Allah şəhidimizə də rəhmət eləsin. Bugün Səfərov Oqtayın il dönümü, 4-cü il dönümü ilə əlaqədar yığışmışıq. Allah Oqtay Səfərovun timsalında bütün şəhidlərimizə rəhmət eləsin. Çox sağ olun. İndi də sözü rayon icra hakimiyyətinin şəhid və qazi ailələri ilə işləyən şöbə müdürü Fərhad Mursalova verirəm. Mən də öz növbəmdə salamlayıram bütün şəhid ailələrin, qonaqları. Allah Oqtay qardaşımıza rəhmət eləsin. Bildiyiniz kimi Oqtay Səfərovun 4-cü il dönümünə, şəhadətinin 4-cü il dönümünə toplaşmışıq. Oqtayın timsalında Allah bütün şəhidlərimizə rəhmət eləsin, valideynlərinə səbir diləyirəm. Oqtayın yaxın ailə üzvlərinə, bacılarına, atası və anasına. Bu Allahdan ancaq səbir diləmək əlimizdən gəlir. Burada vaxtınızı, gözəl vaxtınızı ayırıb gəldiyiniz üçün hər birinizə təşəkkür edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Söz verilir. Min Muğan Regional Təhsil İdarəsinin Saatlı rayon üzrə təhsil sektorunun böyük məsləhətçisi Urşan Nurşova. Mən də bu tədbirə çox sayılı müəllim ordusunun adından dəvət olunmuşam. İlk növbədə şəhid analarımızın qarşısında baş əyirəm, hər birilərindən Allah sizə səbir versin. 30 ilə qədər düşmən tətbiq altında olan torpaqlarımız nə BMT-nin 4 məlum qətnaməsinin, nə də ki ATƏT-in, ATƏM-in, digər dünya dövlətlərin, belə deyək də qurumlarının, təşkilatların gəlişi-gedişinin heç cür əmələ gəlmədi və möhtərəm cənab prezidentimiz, Ali Başkomandanımız həmişə deyirdi ki, mən bilirəm nəyi, nə vaxt, necə etmək lazımdır. Və o nəyi, nə vaxt, necə etmək lazımın bərpa elədi. Və onun əmrinə əsasən düşmənə cavab verildi. Bu zəfəri bizə yaşadan, bu qələbəni bizə yaşadan, bu torpaqların işğaldan azad olunmasını və doğma Azərbaycanımızın ərazi bütövlüyünün təmin olunmasını məhz sizin, siz anaların, qəhrəman anaların, iki doğumları bizə bəxş elədi. Sizin hər birinizə, şəhid ailələrinə, atalara, analara Allahdan səbir diləyirəm və sizi, bizi, mən şəxsən bu sayədə bizim deməli, müəllimlər üzərində böyük iş düşür. Sizi, bizi çalışmalıyıq ki, böyüməkdə olan nəsil uşaqlarımız
bax bu igidlərimizin, qəhrəmanlarımızın, müqəddəs şəhidlərimizin yolu ilə geçsinlər. Vətənə məhəbbətlə, böyük cəhə hörmətlə, sədaqətlə, bu ruhda böyüsünlər, milli mənəvi tərbiyə ruhunda böyüsünlər və gələcəyin əsil qurucuları, müstəqil Azərbaycanımızın əsil müdafiəçiləri, qurucuları və layiqli vətəndaşları kimi böyüsünlər. Allah hər birinizə, hər birinizə can sağlığı versin. Allah şəhidlərimizə rəhmət eləsin. Sağ olun. Analarına və atalarına verirəm. Ayrı-ayrı bölgələrdə böyüyüb, ayrı-ayrı adlarla çağrılan, 44 günlük müharibədə bir ad altında birləşən şəhidlərin ruhlarına salam deyirəm. Salam deyirəm qazilərimizə, salam deyirəm əzmkər hərbçilərimizə və bugün bu dəyərli məclisdə oturan bütün qəlbi vətənlə döyünən bütün insanlara. Bu 4 il ərzində biz valideynlər birlikdə olduq, bir addımladıq, bir ağladıq, bir ovunduq. Amma mən doğrudan da tək övladımı itirən anaların, atalarının qarşısında baş əyirəm. Bu yaşımda mən onlardan, sanki onlardan tərbiyələndim, öz dərdimə, öz itkimə sığınaraq onların yanında artıq əskik ufuldamağa, ağlamağa özümə məsləhət bilmədim. Əlağə müəllim, sizin sözünüzü o qədər bəyəndim ki, valla doğrudan da təşəkkür edirəm. Çünki bizim bu ağır dönəmdə, bizim bu ağır vəziyyətdə bizi tək qoymayanlara dərindən təşəkkür edirəm. Çünki əgər sizlər olmasaydınız, bizləri tək qoysaydınız, bəlkə də burada şəhid ataların, anaların az sayda üzvləri əyləşərdi burada. Bizə heç nə lazım deyil. Bizə sadəcə burada söz, balalarımızın yad olunması, balalarımıza dəyər verilməsidir. Allah bütün şəhidlərimizi ruhunu şad eləsin, ataların, analarına səbir versin və qalan balalarımızı qorusun. Mən də gələn qonaqları salam deyirəm, hamıya çox sağ ol deyirəm və bu tədbirə iştirakçılarına öz minnətdarlığımı bildirəm ki, belə bir tədbir qurmuşsunuz, əziyyət çəkmişsiniz. Bugünkü gündə Zülfiyyə xanımı tək qoymadınız, azacı olsa da ona dəstək oldunuz. Hamınızı çox sağ ol deyirəm, var olun, minnətdarlığım. Tez salam deyirəm kəndilik istəyətlərini, şəhid analarımızı, şəhid atalarımızı, rəhəllərindən gələn qonaqlarımızı, hər bir salam deyirəm. Mən Sabırabad Rəyan Surra kəndindən gəlmişəm. Bütün sahatlı şəhid analarımızı, atalarımızı, onların timsalında bütün Azərbaycan şəhid anaların, atalarını salam deyirəm, qazilərimizi salam deyirəm, ordumuzu salam deyirəm, bütün vətənimizin, dövlətimizin, vətənin sevən qiriyyətli oğulların, analarımızı, bacılarımızı, hər bir kəsi istəyir vəzifəri olsun, istəyir sağ vətəndaş olsun, hər birini salamlayıram. Allah keşimi çəkən bu soğuda ordumuzu qorusun, Allah dövlətimizi qorusun, Allah millətimizi qorusun, Allah bir daha müharibə qismət eləməsin, Allah bu şəhidimizin də ruhunu qəni-qəni şad eləsin, bunlar cənnətdədirlər, şəhidlər ölü deyirlər. Valla açığı deyəndə mən ürəyimdən gələn deyirəm, bu şəhidlərə rəhmət deyəndə mən ürəyim gəlmir. Çünki onlar yaşayırlar, onlar görürlər. Onlar bu qəhrəmanlıq ilə, bu öz canlarından keçməklə cənnətdədirlər, onlar daimi yaşayırlar. Onları yaşatmaqda bizlərin, vətənin sevənlərin boynuna düşür. Hər kəsin bu vətəndə suyun içib, çörəyin yiyib, torpaq üstə gezən hər bir vətəndaşın, vətənin, dövlətin, millətin sevən hər bir vətəndaşın borcudur ki, şəhidləri ziyarət eləmək, şəhid ailələrinə, anasına, atasına diqqət göstərmək və onların belə tədbirinə yığışmaq, yaşatmaq hər birimizin borcudur. Ona görə ki, bu oğullar tarix yazdılar öz qəhrəmanlığımızla, qəhrəmanlıqları ilə 100 illər boyu əsarətdə qalan düşmənlərimizdən torpaqları azad etdilər, zəfər qazandılar, öz necə deyirlər, möhürlərini vurdular bu qalibiyyətdə. Ona görə də bu qəhrəmanlar heç vaxt unudulmayacaq. Bizim də borcumuzdur, vətənin sevən hər bir kəsin, dövlətin, bayrağın sevən hər bir kəsin borcudur. Həmişə şəhidlərimizi yaşatmaq, yad etmək, vətənpərvər ruhda o körpələr gördüm burada, irəncilə, gənclə yetişdirmək hər birimizin borcudur. Bir daha hər birinizi salamlayıram.
Çox sağ olun. Allah bir daha ölkəmizə, millətimizə müharibə qismət eləməsin. Bayrağımız həmişə bayraqlar içində ucu olsun. Dövlətimiz həmişə dövlətlər içində ucu olsun. Allah Ali Başkomandan qorusun. Allah şəhid aramızı, şəhid aramızı canını sağ eləsin. Qazilərimizə can sağlığı versin. Çox sağ olun. Azərbaycan Respublikası şəhid ailələri, əlillər və müharibə veteranlarının hüquqlarının müdafiəsi İctimai Birliyi Sabirabad rayon şöbəsinin kollektiv adından, Sabirabad şəhid ailələri adından sizləri salamlayıram, şəhid analarının, şəhid atalarının qarşısında baş əyirəm və hörmətli ziyalılarımızı salamlayıram, Urşan müəllimi, Fərhad müəllimi, Əlağa müəllimi və digər ziyalılarımızı. Bu Varxan məktəbinin bütün pedagoji kollektivini, şagirdlərinə öz minnətdarlığımızı bildiririk. Müzəffər Ali Başkomandan 30 il həsrətində olduğumuz torpaqları azad elədi. Azərbaycan bayraqları hal-hazırda orada dalğalanır. Biz şəhid ailələrindən birlikdə həm Xocavənddə olmuşuq, Xocalıda, Hadrutda, Qırmızı Bazarda, ondan sonra Şuşada, hətta Xankəndirə biz 2024-cü ilin may ayının 5-də Xankəndirə buraxmırdılar. Çünki orada quruculuq işləri gedirdilər. Amma şəhid ailələri ora daxil oldu. Orada Müzəffər Ali Başkomandarımızın dəmir yumruğunun qarşısında şəhid çəkdirdilər. Biz də şəhidlərimizin şəhid olduğu yerlərə getmişdik. Biz orada gəzməyə getməmişdik. Bizim firavanın, şəhid firavanın anası buradadır, Şamama bacı. Onun oğlu Qəhrəman 052-nin ikidi Hadrudun Məlikcanlı kəndində şəhid olub. Getdik onun şəhid olduğu yeri ziyarət edib, gül çiçək qoyduq. Ondan sonra şəhid Bəxtiyarın atası buradadır. Şəhid Bəxtiyar Qubadlının Qara Yazıq düzündə şəhid olub. Ondan üçüncü şəhidimiz antiterror əməliyyatında şəhid olan Məhəmməd Əsənov Qasim Bilaloğlu Xocavənd Xocalının Daşkənd kəndində getdik. Onu biz Rusiya 24 kanalı onu gördü, gəldi bizlə çəkiliş apardı. Ondan sonra bizim digər şəhidimiz var orada. Fərhad kişinin oğlu şəhid Fərhad Məmmədov İsmail. O da Şuşada, Şuşa qalasının böyründə şəhid olmuşdu. Bu 4-5 şəhidimizi biz gedib yerin taxmışıq, ora gül çiçəklər, oranı əbədiləşdirmişik və yenə də hətta CNN Türk kanalının müxbiri Fulya xanım bizə zəng eləmişdi ki, hal-hazırda Lübnanda yox, biz oradan qayıdıb gələndən sonra sizi dəvət edəcək. Siz ki, bu cür vətənpərvərlik hissini yayırsınız, şəhidlərimizin şəhid olduğu yerlər gedib axtarıb tapırsınız. Bax, yenə də biz bizim şəhidimiz Oktay Səfərovun, Allah rəhmət eləsin. Bax, indi bizə bura Akstafadan bir qonağımız gəlir. Mahnur ana, Mustafayeva Mahnur, onun oğlu Ramiz Mustafayev şəhid olmuşdu 2021-ci ildə Ömər aşırımında. O, fevral ayının 28-də orada böyük faciə oldu, şəhid oldu. Biz elə bilirdik ki, bizim gəldiyimiz yerdə Məhnur ananın oğlu ilə bir yerdə şəhid olmuşdu. O bizi dəvət edib bura. Amma çox sevindik burada şəhid ataların görürük, bizim əziz qardaşlarımızı. Allah sizi var eləsin. Dünya durduğu zaman durasınız. Siz nə qədər sağ sussa, siz bizim gələcək tərbiyəmizə, gələcək vətənpərvərliyimizə böyük təsiriniz olacaq. Allah sizə uzun ömür, can sağlığı versin və şəhidlərimizə Allah rəhmət eləsin, Allah ziyanlarımızı da can sağlığı versin. Təşəkkür edirəm, sağ olun. Səfərov Oqtayın tədbirinə yığılan ziyanlarımızı salamlayıram. Şəhid ailələri salamlayıram. Gələn qonaqları salamlayıram. Sonra Əlağa müəllimə, İsmail müəllimə öz təşəkkürümü bildirmək istəyirəm. Şəhid ailələri adımla. Mən bu kisin sərdə deyəcəkdim, unutdum. Onlara təşəkkür edirəm, öz minnətdarımı bildirirəm. Çünki ona görə ki, bu cür tədbiri işıqlandırırlar, həyata keçirdirlər və bu dünyaya təqdim edirlər. Yəni, böyük bir, həqiqətən də böyük bir, necə deyim, layihədir. Bizim üçün az bir şey deyil bu. Çox böyük layihədir. Yəni, bunu təqdim edir dünyaya, təqdim edir gənclərimizə, yeni yetişən nəsilə. Biz özümüz müəllim olsaq da bizim də çinimizdə yük var. Bu günləri biz də o uşaqların vətənpərvər yetişməsi üçün çalışırıq. Amma belə tədbirlər daha çox lazımdır. Həqiqətən daha çox lazımdır. O şəhid ailələri üçün də çox lazımdır. O analar üçün də. Bu günləri bu analar hamısı qara giyiblər. Mən bugün biraz fərqli çıxış edəcəm. Çünki bu anaları, bu tədbirdə biz bu anaları görürük. Həməşə belə tədbirlərdə analar başda olur, atalarla bərabər. Bugün qəhrəman ana bu analardır, bu atalardır. Çünki biz öz, belə deyək, evimizdə böyütmüşük bu qəhrəmanlara. Ən böyük yük bu analara düşür. Çünki qəhrəman bunlar özləridir ki, qəhrəmanı bu analar yetişdirir. Hər bir evdə belə qəhrəman yetişmir. Vallahi yetişə bilməz.
heç bir yerdə yetişə bilməz. Təsadüf evdə yetişər. O anaların, o ataların hesabına yetişər. Bu günləri bu anaların, mən özüm də şəhid anası olsam da, bu anaların qarşısında mən baş əyirəm. Ataların qarşısında baş əyirəm. Çünki dünyanın xilaskarı bu analardır. Bu qəhrəman analar, bunların hər bir qəhrəmanlığa layiq olan analardır. Məndən belə olsa, mən bu analara bir medal verədim. Hamısının bu başa, o başa qədər, hamısına o medalı asardılar, qəhrəman ana. Bugün danışdığı çox əsəblənirəm, özümü idarə də edə bilmirəm, valla, biraz üzürü sayım. Yəni, həqiqətən də burada ziyalılarımız dedilər, hamısı çıxış elədilər, dedilər sözlərində. Hamısına təşəkkür edirəm, hər birinə təşəkkür edirəm. Yəni, onlar bu günləri gəlib bu məclisə iştirak elədiklərinə görə onlara mən, onlar bizim yanımızda olduğuna görə mən onlara təşəkkür edirəm. Bizləri tək qoymayırlar. Bugün bunlar torpağa bala versələr də, bu analar, amma dururla dururlar, dik dururlar, başları bunların dikdir həməşə. Mən bu analara bir o sözdə deyim ki, yəni bu anaların qəlbində olan məhəbbətdən irəli gələn o qəhrəmanlarımız əmələ gəlir. O qəhrəmanların hər birinin qarşısında mən baş əyirəm, o analar, o analar böyüklük balaların qarşısında. Bugünlər o qazilərimizə Allah can sağlığı versin, onlar da şəhid. Bəzilərin cəsur şəhiddirlər. Onlar da qan töküblər bizim balalarımızla bərabər o torpağa. Qolları, qışları olmayan, iki gözü, bədən nahiyyəsi olmayan qazilərimiz, mən onlara şəhid deyirəm. Mənim bu qədər. Allah sizə razı olsun. Sağ olun. Çox sağ olun. Mən də şəhid Anar Məmmədovun anası olaraq tədbiri iştirakçıların salamlayıram, ziyalılarımızı salamlayıram. Bugün vətənin azadlığı uğrunda, suverenliyi, ərazi bütövlüyü uğrunda canını qurban verən 3000 şəhiddən biri Oqtay Səfərovun anım gününə yığışmışıq. Bu uğurları 1001 əziyyətlə böyüdüb, boya başa çatdıran analar bu qələbədə ən çox ağrısı, acısı olan, həm də ən çox iftixar hissi keçirən analar oldular. Onlar dünyanın ən müqəddəs, ən böyük adı olan şəhid anası adını qazandılar. Bu anaların içərisində başda Zülfiyə ana olmaqla neçə ana yeganə övladın vətənin azadlığı uğrunda vətənə qurban verdi, çırağını söndürdü. Bu o deməkdir ki, Azərbaycan xalqının, Azərbaycan qadının öz vətəninə, öz millətinə, öz xalqına olan sevgisinin böyüklüyünü göstərir. Buna görə də mən sözümü gözəl şairə xanım Gövhər Hüseynovanın şəhid anası şeirinə, bütün şəhid analarına ittihab olaraq oyla bitirmək istəyirəm. Ey şəhid anası, gəl sən ağlama, qoy sənin oğluna ellər ağlasın. Başını dik tut, bir bax xalqına, gör necə sevgi ilə baxır oğluna. Onlar şəhid oldu, minlər ağladı. Bayraqlar ucaldı, güllər ağladı. Nə qədər vətənim Azərbaycan var, şəhidlər qəlblərdə yaşayacaqlar. Onları unutmaz gələn nəsillər. Dəyişsə də illər, ötsə fəsillər, onların qanı ilə alındı torpaq. Bugün azad nəfəs aldı bizim Qarabağ. Allah bütün şəhidlərimizə rəhmət eləsin, yaxınlarına, valideynlərinə səbir dözüm versin. Sağ olun, çox sağ olun. Çıxış üçün söz Saatlı rayon Uşaq və Ailələrə Dəstək Mərkəzinin direktoru Ayda xanım İbrahimovaya verilir. Hər birinizi salam deyirəm. Bu çıxışlardan sonra söz demək həqiqətən çətindir. Mən bu günləri bir şəhid anasını yenidən kəşf etdim. Əyəqətən, Nahidə müəlliməni bugün mən yenədən kəşf etdim. Tanımayanlar üçün də Ailə Qadın Uşaq Problemləri üzrə Dövlət Komitəsinin Saatlı Uşaq və Ailələrə Dəstək Mərkəzinin direktoriyam. Düzdür, hamı tanıyır. Bugün bura gələn, başqa rayonlarımızdan gələn şəhid valideynlər var, hər birini salamlayıram. Komitəmiz 20-ci ilin sentyabr ayından bütün şəhid ailələrinin yanında oldu. Həm mənəvi, həm də maddi dəstəklə hələ də bu davam edir. Allah
bağlarımızın, şəhid bağlarımızın ruhunu şad eləsin. Qazilərimizə can sağlığı versin. Onlara mən canlı şəhidlər deyirəm. Sağlamlıqlarına qovuşsunlar inşallah. Sizlərə də səbir versin. Nə qədər ki komitəmiz var, nə qədər ki mənim canımda can var, həmişə sizinləyəm. Hər tərəfli sizinləyəm. Çox sağ olun. Növbəti çıxış üçün söz Saatlı Şəhər icra nümayəndəsi Mətləb müəllim Hüseynova verirəm. Salam, hər biriniz xoş gördük. Baş tacımız olan şəhid ailələri, atalar, analar, həyat yoldaşları, bacılarımız, qardaşlarımız. Çox şükürlər olsun ki, biz bugün belə demək mümkünsə qələbə əhvar ruhunu dəstəyirik. Amma şəhid ailələri, sizin qarşınızda baş əyirik, siz evlad itkisi vermişsiniz. Bugün Zülfiyyə xanımın 20-ci ildə bütün Azərbaycanlı qanında, damarında Azərbaycan qanı olan hər bir vətəndaş sevinc, toy bayram içində olduğu halda Zülfiyyə xanım bala yolu gözləyirdi. Yəni nə qədər ağır da olsa bu belə idi. Çünki onun da kapitalizasiya aktı imzalandı və 19-una qədər gözləməli olduq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah onların ruhunu həmişə şad edib, inşallah şad olması üçün də biz də öz əlimizdən gələni əsirgəməlik. Sizin gözyaşlarınız sonuncu olsun. Bütün Azərbaycanlıları bir daha müharibə qismət eləməsin. Allah sizin bugünkü gözyaşlarınızı sevinclə, sevinc gözyaşlarla əvəz eləsin. Minnətdaram, çox sağ olun, təşəkkür edirəm. Söz verilir, Saatlı rayon Varxankənd kənd Ələddin Şükürovlu adına tam orta məktəbin direktoru Lətif Şimşəkova. Əziz toplantı iştirakçıları, əziz anma mərasiminə zəhmət çəkib, yaxından və uzaqdan gələn qonaqlar, hər birisi ilk növbədə Saatlı rayonunun Ziyalılar Cəmiyyətinin İdarə Heyətinin üzvləri adından, öz adımdan, həmçinin rəhbərlik etdiyim Varxankənd kənd tam orta məktəbi, Ələddin Şükürovlu adına tam orta məktəbinin ziyalılar adından salamlayıram və hər birizə dərin təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Azərbaycan xalqı, Azərbaycan milləti çox qədir bilən, sədaqətli bir millətdir. Siz bildiyiniz kimi mən Azərbaycanda 65 ildən bəri yaşayan Axsa türklərinin nümayəndələrindən, ziyalılarından biriyəm. Bu tədbirin təşkil edilməsində Saatlı rayon Müharibə və Əlillər Cəmiyyəti, Müharibə Veteranları Şurasının sədri, şəxsən Əlağa müəllimə, onun mavini İsmail müəllimə, burada iştirak edən bütün qurumlara, Yeni Azərbaycan Partiyasının sədrinə, o cümlədən Şəhər Sovetinin, Saatlı Şəhər Sovetinin sədrinə, Müharibə iştirakçıları, Şöbəsinin müdürü Fərhad müəllimə, təhsil sektorunun baş məsləhətçisi Urşan müəllimə, Muğanın, Saatlının şairi, qonşu kənddən olan, Gömüçdən olan bizim bu Qəmbər müəllimə və adlarını çəkə bilmədiyim Sabravatdan gələn şəhid valideynlərinə, çıxış edənlərə, çıxış etməyənlərə hamınıza dərin minnətdarlığımı, təşəkkürümü bildirirəm. Varxankənd, Qaralar kənd sakinləri, aqsaqqalları adından sizlərə minnətdarlığımızı bildiririk. Tədbirin təşkilatçılığında daha çox böyük əməyi olan İsmail müəllimə minnətdarlığımızı bildiririk. İsmail müəllim, minnətdarıq sizə ki, belə tədbirləri təşkil edirsiniz və anım günlərini yüksək səviyyədə təşkil edirsiniz. Sağ olun, var olun. Bugün ikinci dəfədir, mən mikrofonu əlimə alıram. Mahnur ana Axstafadan qonaq gəlib bizə, şəhid Ramiz balamızın anasıdır. Yəni, qapıdan içəri girəndə mənə ilk söz oldu ki, oğlu gətirə bilmədim. Amma bunu gətirdim, bir yerdə bayraq üzərində gətirdim. Çox sağ ol Mahnur ana, gələn ayaqların var olsun. Şərəf verdim bizə. Mən hamınızı ilk öncə salamlayıram, sabahınız xeyir olsun. Arzu edirəm ki, həmişə xeyir işlərə yığılasınız. Çox təəssüf edirəm ki, bizim bu cürə gənclərimiz məlum məsələlərə görə şəhid oldular.
Çox şükürlər olsun ki, ən azından torpaqlarımız azad olundu. Bizim qeyrətimiz, namusumuz, alnımızda olan ləkələr təmizləndi. Yəni, buna görə mən belə oğullarla fəxr edirəm. Bir təəssüf isim var ki, onlar zaban getdilər. Allah bütün şəhid analarına səbir versin. Ağstafadan cəmi şəhid anaları adından sizlərə başsağlığı gətirmişəm. Hamımız həmişə bir yerdəyik. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Salam, xoş gördük hər birinizə, hürmətli tədbir işləkçilərə, hürmətli mehriban, qayğıkeş şəhid analarımız. Başı uca vüqarlı şəhid atalarımız, şəhid oğullarımız, şəhid bacılarımız və dünkü tədbirimizdə iştirak edən rayon ziyalıları, hər birinizə öz dərin təşəkkürümüzü bildiririk şəhid analar adından, şəhid atalar adından. Belə bir anlam var. Unutmayaq ki, unudulmayaq. Doğrudan da çox yerində vaxtına deyilmiş bir kəlamdır, bir anlamdır. Əlbəttə ki, İllər keçəcək, aylar ötəcək, qərinələr yetişəcək. Lakin belə bir, mən deyərdim ki, uca zirvəyə yetişmək, yetişən övladlarımıza bu şəhidlik zirvəsinin ən uca, ən kulminasiya nöqtəsində olan oğlanlarımıza biz heç vaxt unutmayacaq. Əgər onları biz hansı günsə unutsuq, biz özümüz həyatda unudulub gedəcək insanlarıq. Qarxan kənd məktəbinin o direktoru, mən Lətim Məlmədə və onun kollektivinə və burada bugünlərə o körpə uşaqlarımız çıxış edənlər, hər birinizə minnətdarlığımı bildirirəm. Bugünləri gənc nəslin vətənpərvərlik və hərbi vətənpərvərlik ruhda tərbiyə olunması bir vasitə təhsil işlərimizə, Məşhur Uşan müəllim, mən buradan Günay xanımına salamlayıram, əlbəttə ki, bizim salamımızı Əlham Əlim adından çatdırarsınız ona da. Çox sağ olun, nə yaxşı varsınız, Qəmbər müəllim, gözəl şairimiz, Azərbaycan Saatlı rayonunun yazarı. Hər birinizə öz dərin minnətdarlığımı bildirirəm, bir daha çox sağ ol deyirik. Biz sizlərlə yaxşı-yaxşı tədbirlərdə, gözəl-gözəl böyük tədbirlərə imza atacaq sizlərlə bərabər, böyük ruh yüksəliyinə Leylanı və hər birinizin, mən deyərdim ki, nə qədər sizə xoş sözlər deyəcək, inanın ki, azdır. Çox sağ olun. Gələn ayaqlarınız var olsun, bir daha hər birinizə minnətdarımı bildirəm. Sağ olun. Və eyni zamanda bugünkü Əlağa müəllimin adından, bizim Respublika Veteranlar Təşkilatının sədri, hörmətli Cəlil Xəlilov adından, Yeni Azərbaycan Partiyasının sədri Elsən Əzun adından, bizim hörmətli qazimiz Fərhad müəllim adından, bir ümumiyyətlə qonaqlarımız adından bu media işçiləri sizə öz dərin minnətdarlığımızı bildirir ki, bizim bu günləri qazi, belə deyək də, şəhid anaların, şəhidlərin il dönümünə bir neçə belə tədbirsiz, sizə tədbirlərimizin hər birində bizim yanımızdasınız. Mənəvi dəstək olduğunuza görə hər bir şəhid analar adından, bütün ictimaiyyət adına sizə çox sağ ol deyirəm, əlbəttə ki, başda bəylər bəllib olmaqla. Salamlarımızı çatdırar üçün inşallah. Çox sağ olun, nə yaxşı ki varsınız. Hər üzə bir daha dərin minnətdarlığımı bildirəm və eyni zamanda bir müddət əyləşib bizim şəhid Nahid şəhidimiz Nahidin atası Əlzami müəllim. Biz bu yaxınlarda onun da həyatında belə bir tədbir keçirdik. Doğrudan da qürurlu bir tədbir oldu. Yəni, günləri mən Zülfiyyə müəllimənin də evində gördüm, yəni öz Oqtayın evinin otağını deyək, müzey halında yoldaşlar da orada çəkiliş aparırlar. Eyni zamanda Əzamın oğlu Nahidin də evində belə bir müzey var. Biz yəqin ki, Lətim müəllim gələcəkdə yox, yaxın günlərdə haradasa məktəblərini də bu müzeyə gətirib, orada hansısa vətənpərvərlik mövzusunda Ruşan müəllim, elə biləm ki, buna biri, hər birimiz dəstək olaraq ki, o uşaqları burada belə deyə də keçmişimizə xatırladaq və gələcəyimizə inamla baxaq. Çox sağ olun, hər birinizə minnətdarlığımı bildiririk. Təşkilatımız adına, öz adımdan və EMS adından. Sağ olun, çox sağ olun, yaxşı gəlmişsiniz. Baxışlarını qan səklərdə axışlarını günlərə qərq olmuş başdaşlarını namusunu
qeyrəti daşınır şəhidlər. Nifrətə çevrildi baxışlarımız, qalmış həkilərdə naxışlarımız. Güllərə qərq olmuş başdaşlarımız, namusu qeyrəti daşır şəhid. Namert gülləsi dondu dininizdən vətən nəğməsi. İndi yanalarım ahın aləsi, axan gözlərimin yaşını şəhidlər. Yazdı köksünüzü namert gülləsi, doldu dilimizdə vətən nəğməsi. İndi yanalarım ahın naləsi, axan gözlərimin yaşı şəhid. Baxışlarını qan səklərdə axışlarını. Günlərə qərq olmuş başdaşlarını, namusu qeyrəti daşımış şəhidlər. Nifrətə çevrildi baxışlarımız, qalmış həkilərdə naxışlarımız. Güllərə qərq olmuş başdaşlarımız, namusu qeyrəti daşır şəhid.
ürəklərdə qalan oldunuz. Unutmaq olarmı sizi şəhidlər? Unutmaq olarmı sizi şəhidlər? Gördü köksün ucu namert gülləsi, dondu dilinizdən vətən nəğməsi. İndi yanalarım ahın aləsi, axan gözlərimin yaşının şəhidlər. Yazdı köksün ucu namert gülləsi, doldu dilimizdə vətən nəğməsi. İndi yanalarım ahın aləsi, axan gözlərimin yaşı şəhid. Hey!